Azərbaycan Prezident Administrasiyasının rəhbəri Samir Nuyev Rusiya Prezidentinin Beynəlxalq Mədəni Əməkdaşlıq üzrə xüsusi nümayəndəsi Mikhail Şvitko ilə görüşübdür. Səhv etmirəmsə, noyabrın 25-də. Həmin görüşdə Rus dilinə dövlət səviyyəsində Azərbaycanda qayğıdan, diqqətdən söhbət açılıb. Eyni zamanda Azərbaycanda 340-dan çox Rus dilli məktəbin olması nəzərə çatdırılıb. Baxın, Azərbaycan hökumət rəsmisinin, prezident aparatının rəhbərinin Rusiya prezidentinin xüsusi nümayəndəsinə bu cür hesabat verməsi doğrudumu? Biz sanki Rusiya qarşısında bir öhdəlik götürmüşük ki, Azərbaycanda Rusiyanın Rus dilinin təbliğatını genişləndirək, Rus dilli məktəblərin sayını genişləndirək. Bu nə dərəcədə doğrudur? O, Rusiya, bizim yəni bir öhdəliyimiz var mı Rusiya qarşısında? Belə aparsa, Azərbaycanda bir dənə Rus məktəbi də qalmayacaq, mən açıq deyirəmsə. Əgər qalmamalıdır, bizim dövlətimiz də bunu bilməlidir. Burada bir dənə Rus məktəbi qalmamalıdır. Əgər Putin özünü belə aparsa, bizə işğalçılıq siyasəti yerisə, Dağlıq Qarabağ ayrıca bir status alsa, onun çalışdığı olardı, onun hamısı odur, başqa şey deyil. Ola bilməz, erməninin iki dövləti olamaz, mənim torpağımda yerləşir, mənim torpağımda iki dənə dövlət yaratmaq istəyir. Buna bax, 20 min adamdan dövlət olar ha. 20 min əhalinin bəli, qoşunum olar ha. Bura bax. Kiçik bir kəsəbə səviyyəsində hasil. Putin. Ay, ağıllan. Ağıllan Putin. Xalqın da yazıqdır. Bu milləti bu günə qoyma. El eləmə düşmənçəlik olsun. Biz Rusiya ilə əlaqələrimiz olub həməşə, biz həmə Moskva bizim paytaxtımız olub, gedib gəlmişik, bəli. Amma sənin indiyə qədər hərəkətlərin, sənin dövlətinin hərəkətləri, sənin çarlarının hərəkətləri bizə qarşı olub həməşə. Bizə qarşı olduğu üçün sən də onların yoluna gedirsən, ona görə buna bəsdir deyirik sizə. Azərbaycanı ikiyə parçalayan Rusiya və İran olub tarixən. Bəli. Bunu danmaq olmaz ki. Heç kəs daha danmaq bilməz. Gülüstan müqaviləsi, Türkmənçay müqaviləsi, bunlar hansı bir böyük tarixlərdir? Bəli, tarix. Bizim yadımızdan çıxmıyor. Həməşə bizə unutqan xalq deyirlər. Biz yaddaşımız çox yaxşıdır. Bizimkilər bəzi Rus başlılar. Mən Azərbaycanda olan Rusiya tərəf duranlar. Siz baxın, mənim torpağımda heç kəsin haqqı yoxdur, başqa millətin gəlsin, rəhbəri eləsin. Türk yenə Türk. Biz Türkiyə ilə əlaqələrimizi möhkəmləndirməliyik. Türk dövlətindən daima əlaqədə olmalıyıq. Biz münasibət yaratmalıyıq daima. Biz də Türk yaymalıq. Mənə açığı deyirəm sizə. Onlar hamısı, o Anadolu bizim elə, Anadolu Türkləri elə bizim qardaşımızdır. Elə nə qədər Qars tərəf hamısı Azərbaycanlıdır. Bunlar bilməlidirlər ki, bizim Türkdən başqa dostumuz yoxdur hələlik. Bir də İsrail dövləti.